Afaq Rızayeva 7 aylık hamilə olduğu zaman koronavirusa yoluxub. Bətnində uşaq olduğu üçün əvvəlcə müalicəyə razı olmayan ana daha sonra keysəriyyə əməliyyatından sonra vəfat edib. Dünyaya erkən gələn Məhəmməd isə böyrək çatışmamazlığından əziyyət çəkir. Maddi durumları tükənən ailə Azərbaycan xalqından yardım istəyir. Hamiləliyin 7-ci ayında keysəriyyə əməliyyatı ilə uşaq götürülür. Əməliyyatdan bir neçə gün sonra ana vəfat edir. İndi onun tək yadigarının köməyə ehtiyacı var. Uşaq doğulduqdan sonra məlum olur ki, böyrək genişlənməsindən əziyyət çəkir. Müalicə almasına baxmayaraq yarımçıq doğulduğuna görə xəstəlik inkişaf edir. Nəticədə hər iki böyrək yetməzliyi diaqnozu qoyulur. Əməliyyat olunur. Şükürlər olsun ki, vəziyyəti yaxşılığa doğru gedir. Bakı Medical Plaza'nın reanimasiya şöbəsində yatır və hələ nə qədər orada qalacağı bilinmir. Ailənin artıq maddi vəziyyəti tükənir. Əllərindən gələn qədər hər şey ediblər. Maddi durumları daha artığını etməyə yol vermir. Bütün yardımsevər xalqımızdan dəstək etmələrini xahiş edirik.